Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Bəzi yüksək yağlı qidalar arıqlamağınıza kömək edə bilər. Lentaz Erosvald Əa istinadən xəbər verir ki, bunu dietolog Maria Kapralova deyib. Həkim qeyd edib ki, belə məhsullardan biri də avokadodur. Bu məhsul güclü antioksidant kimi çıxış edir və toksinləri bədəndən çıxarmağa, həmçinin qanda xolesterinin səviyyəsini aşağı salmağa kömək edir. O, həmçinin əlavə edib ki, avokado xərçəng hüceyrələri ilə mübarizə aparmağa kömək edir. Həkim qoz fındıq yeməyə də daha çox məsləhət görüb. Fındıq çox doyurucudur, bu da iştahını idarə etməyə və həzmi yaxşılaşdırmağa kömək edir.